Futbol üzrə ölkə çempionatında 15-ci turun görüşləri başa çatıb. Çempionluq yarışında Neftçi və Qarabağla birlikdə mübarizə aparan keçdə səfərdə Qəbələ ilə qarşılaşıb. Oyun Tərlin Əhmədovun komandası üçün uğurlandı. 35-ci dəqiqədə Miyusko Bojović qonaqları hesabda önə keçirib. Bir daha baxaq epizodun təkrarına. 5 dəqiqə sonra Sezar Mezakolla rəqibin müdafiə xəttini çaş başlayaraq ikinci gol vurub. Nəhayət ki, belə bir... İkinci sədə fəallaşan əyalət təmsilçisi bu qollardan birinin əvəzini çıxıb. Qəbələnin yeni transferi Ivica Junic başla deyək oynayıb. Bir daha baxırıq, ötürmə və Junic nəzarətsiz buraxmış. Bundan sonra qapılara top vurulmayıb və görüş keçilənin 2-1 hesablı qələbəsi ilə başlatıb. Turnir cədvəlinin lideri Qarabağ səfərdə Səba ilə görüşüb. Oyunun taleyini bir qol həll edib. Kinsənin 83-cü dəqiqəsində Mahir Emrelinin dabanla vurduğu gözəl qol Ağdam təmsilçisinə 3 xal gətirib. Turnir cədvəlinə 34 xalla Qarabağ başçılıq edir. Hər 36 xal toplayan Keçli və Neftçi isə 2-ci və 3-cü yeri paylaşırlar.